Gözümün qabağında gördüyüm kimlərdir? Anamdır, atamdır, ancaq onlardır. Biraz böyüyəndən sonra da mənim ailəmdir. Onlardan yaxın mənim heç kəsim olmayıb. Mən uşaqlığımı ancaq onlarla xatırlayıram. Anamı mən çox yaxşı xatırlayıram. Anam həmişə mənim gözümün qabağındadır. Hətta mənim atam da deyərdi ki, ananızın sözünə baxın. Biz ananın sözündən çıxa bilməzdik. Ana nə deyərdi, biz onu eləyərdik. Ananı mən xatırlayıram ancaq ondan ki, anam muğam oxuyardı həmişə. Əlində sazın qurbanın, elə mən azın qurbanın, onaram gözün qurbanı, öldürmə məni, yandırma məni, dur gəl nazlayə, nazlayə bana söhbətlə. Muğam oxuyanda mən ləzzət çəkərdim muğamından, oxumağından ləzzət çəkərdim. Mən anamı ancaq elə xatırlayıram ki, anamı mən həmişə oxuyan görmüşəm, həmişə səhnədə görmüşəm. ...41-ci ildə müharibə başlayanda balaca uşaqdım, mən oxuyurdum. Baxmayaraq ki, mən hələ balaca uşaq olmuşam o vaxtı. Mən, məsəl üçün, çox diqqətlə yanaşardım. Hansı şəhəri tutublar, hamısını mən əzbərdən bilərdim. Ona görə də məndə radio səhərdən axşama kimi müharibə haqqında verilişlər verirdilər. Mən də hamısına qulaq asırdım. Musiqiyə həvəs məndə uşaqlıqdan olub. Çünki mən uşaqlıqdan evimizdə həmişə muğam oxuyan, anam muğam oxuyan olub. Mən muğamları eşitmişəm. Və musiqiyə məndə həvəs yaradan bizim muğamlarımız olub. Seyyahdır, Kargahdır, Zabüldür. Çox muğamlarımız var bizim. Ki onların hamısını bizim evdə gələrdilər, oxuyardılar. Anamın yanında oxuyardılar. Anam qulaq asardı, öz fikrini deyərdi. Mən hamısına qulaq asırdım və məni musiqiyə həvəsləndirən də birinci elə bax bu işlər olur. Ondan başqa da balaca uşaqkən, hələ misal üçün mənim çox az idi, yaşım az olanda da. Qardaşım məndən 2 yaş böyük idi və bizi anam aparmışdı Üzeyir bəyin yanına. Üzeyir bəyə göstərmişdi bizi. Biz də uşaqlıqdan, balaca uşaqlıqdan fortepianoda kiçik uşaq piyesləri yazardıq. Biz oturub çaldıq Üzeyir bəy üçün. Bizə qulaq asandan sonra qayıtdı ki, qız, sənin oğlanlarının ikisi də bəstəkar olacaq. Ona görə də bunların bəstəkarlığa olan həvəsini artırmaq lazımdır. Ona görə də bunları məktəbə qoydun, məktəbin özündə bəstəkarlıq üzrə bunlar gərək dərs keçsinlər. Elə də oldu. Elə bizi məktəbə qoyan kimi bir bəstəkarlıq üzrə mütləq dərslər keçirdik. ...1938-ci ildə mən skripka sinifinə getdim. Məni anam həmişə deyərdi ki, sən də musiqiçi ol, yinən, qardaşın da musiqi. Qardaşımı qoymuşdu fortepianoya, məni qoymuşdu skripkaya. 38-ci ildən, yəni 8 yaşında olanda, birinci sinifə gedəndə mən
görkəmli skripka çalanların birinin, bir professorun yanında mən skripka dərsi keçirdim. Çünki mən o professorun çalmağını eşitmişdim, mən valeh olmuşdum onun çalmağına və o da oradan da mənə elə kömək eləyirdi ki, mən başladım skripka üzərində möhkəm işləməyə. Saata baxmırdım, ancaq onu bilirdim ki, səhərdən axşama kimi məşğul olurdum. Anam deyirdi ki, qoymursan yatmağa, surdin taxırdın, səsi alırdı, səs çox az gəlirdi. Simeon Leontyevich Britaninski professordu. Özü də ki, Üzeyir bəy onu Moskvadan çağırmışdı. Onun yanında olmuşam. Ondan başqa Reçik vardı və bunlar mənə hər ikisi mənə çox köməkli ediblər. Və mən skripkanı çox yaxşı, çox əla bilməyə başlamışam. Müsabiqələrdə olmuşam və bütün müsabiqələrdə hamısında mən birinci yer götürmüşəm. Mənim üçün skripka bütün musiqi alətlərindən ən yaxını, ən vacibi idi. Və mən bütün ömrümü skripkaya həsr etmişəm. Və skripka üçün məndə çox əsərlər var. Birinci konserti yazmışam, ikinci konserti yazmışam, iki skripka üçün yazmışam, üç skripka üçün simfonik orkestrin müşahidəsi ilə yazmışam, skripka üçün sanatı yazmışam, sanatı ilə yazmışam. Skripkadan çox istifadə eləmişim mən, olduqca çox. Ona görə də mənim skripka üçün yazdığım əsərlər bir çox ölkələrdə və bir çox şəhərlərdə həmişə ifa olunur. Üç skripka üçün simfonik orkestrin müşahidəsi ilə konsert yazmışam. Moskvada mənə dedilər ki, hələ musiqi tariximizdə elə bəstəkar olmayıb ki, bir bəstəkar üç skripka üçün konsert yazsın. Siz olmuşsunuz birinci. Skripka konsertimə görə mənə beynəlxalq mükafat veriblər. Ona görə mən skripkanı çox sevmişəm və skripka mənim üçün ən yüksək mənada musiqi aləti olub. Azərbaycanlılar hamısı tara çox böyük məhəbbət bəsləyiblər. Məndə də elə şey var, tara məhəbbət bəsləyirəm. Ancaq mənim üçün skripka bir nömrəli musiqi alətidir.
Mənim dostlarım çox olub. Hamısı da ən yaxın olublar. Çünki mən dostlarla çox yaxın münasibətdə olmuşam. Bəstəkarlarla dostluq eləmişəm. Yazıçılarla dostluq eləmişəm. Şairlərlə dostluq eləmişəm. Mən çalışmışam ki, bütün fikrimi mən musiqi ilə çatdırım. O çox çətin işdir, musiqi ilə hər bir fikri çatdırma. Musiqini bəstələyəndə, musiqini yazanda, musiqi ilə yaşamışam. Ona görə mən nə musiqi yazırdım, o musiqinin ifasını özüm həll eləyirdim, görürdüm, eşidirdim. Və çalışırdım ki, bu musiqini eşidənlərə çatdıra bilim. Və mənə elə gəlir ki, bu işdə mən çox yaxşı işlər görmüşəm və öz əsərlərimi dinləyicilərə çatdırmağa çalışmışam. Mən öz xasiyyətimi ancaq və ancaq musiqi ilə əlaqələndirirdim. Musiqi bütün beynimi təzələyərdi. Mən musiqi ilə böyümüşəm. Məndən qabaq o qədər bəstəkarlar olub ki, elə böyük əsərlər yazıblar ki, mən onları eşitməmək mümkün deyil. Mən onlarla yaşamışam, onlardan ilham almışam və çalışmışam. Özüm də əsər yazmağa başlamışam. Mən həmişə işləyəndə gecə saatlarında işləyərdim, səhərə kimi. Mən gündüzlər işləmirdim, çünki gündüzlər mənə mane olurdu. Radiodur, ya danışıqlardır, ya söhbətdir. Amma gecələr mənə heç bir şey mane olmuyor. Atam instrument arxasında, fortepiano arxasında yazmayıb, bəstələməyib. O çox vaxt fikirləşib, beynində nəsə fikirləşib və nota salıb. Mən SSR Bəstəkarlar İttifaqının üzvü olmuşam və Moskvanın yaxınlığında mənə bağ veriblər. Və o bağa mən hər yay qış getmişəm və o bağda gecə saat 12-dən saat 6-ya kimi hər gün işləmişəm. Mənim əsas yazdığım əsərlər ancaq o vaxtlar olur. Gülər xanımla bir məktəbdə oxuyurduq biz, musiqi məktəbində oxumuşuq. Məndən 4 yaş kiçik olub, həyat yoldaşımla mən həmişə bir yerdə də işləmişik. SSR-nin çox respublikalarında mən skripka çalırdım, o fortepiano. Əsərlərimin ilk dinləyicisi olub mənim əvvəl anam, ondan sonra mənim həyat yoldaşım. Mən şəxsi həyatımdan çox razıyam. Razıyam ona görə ki, Allah Taala mənə hər şey verib. Mənə ailə verib, övlad verib. Sonra mənim nəvələrim var. Ona görə də mən öz ailə həyatımdan çox razıyam. ...62-ci ildə mən qızım Ülviyyəyə fortepiano və orkestr üçün gənclik konserti yazmışdım. Qızım
9 yaşındaydı. 3. sınıfta oxuyurdu. Və mən yazdığım konserti ona öyrətdim. Öyrətdim ona və o çıxdı Niyazının simfonik orkestrinin müşahidəti ilə ifa elədi. Çox yüksək səviyyədə ifa elədi. Atam bu əsəri bəstələdikdən sonra mənə göstərdirdi. Və mən bu parçaları öyrənib ifa etdikdən sonra, əgər atamın xoşuna gəlirdisə, bu parça əsərdə saxlanılırdı. Çünki bu əsər əsasən mənim ifa tərzimə, mənim ifa imkanlarıma uyğun olaraq bəstələnirdi. Və demək olar ki, nə bəstələnibsə, hamısı saxlanılırdı. Və ilk ifaçısı da mən özüm olmuşam. Əlbəttə, bir çox dirijorlarla ifa etmişəm. Lakin ən maraqlı ifa Maestro Niyazi ilə olub. Çağırdılar onu Moskvaya və qızımın 9 yaşında çaldığı əsəri ancaq səsini yazdılar 62-ci ildə. Və adını da qoydular ki, bu Zolotoy Fond deyirlər. Qızıl Fond yazdılar və göndərdilər bütün SSR-də olan musiqi məktəblərinə. Və hər yerdə mənim bu qızımın 9 yaşında çaldığı əsər hər yerdə çalınıb. Hətta Moskvada Bəstəkarlar İttifaqının qurultayında olmuşam və orada mənə bir Moskva bəstəkarı yaxınlaşıb deyib ki, sənə axtarırlar Bəstəkarlar İttifaqının Amerika şöbəsində. Mən getdim Amerika şöbəsinə, orada mənə dedilər ki, sizin əsərinizi New Yorkda çap eləyiblər. Dedim, mən New Yorka əsər göndərməmişəm, mənim əsərimi çap eləməyiblər. Deyib, yox, gedib baxıb saran. Jurnalı çağırdı, gətirdilər, jurnalı verdilər buna. Baxdı, gördü ki, hə, Sovet bəstəkarları içərisində bir neçə bəstəkarın adı var və axırda da mənim adımdır. Azər Rızayev, Gənclik konserti, fortepiano və simfonik orkestr üçün. New Yorkda da çap eləyiblər. Nəvəmə də əsər yazmışam. Leyla uşağıdır. Piyanonun dalında otururdu, ayağı yerə çatmırdı. Çalırdı. Kiçik piyeslər yazdım. Adını qoydum məcmuə. Leyla məcmuəsi. Bu Leyla məcmuəsində qulaq asdılar. O dəqiqə çap elədilər, göndərdilər hər yer. Çox musiqi məktəblərində bu əsəri çalıblar. Bu əsəri babanın 60 illik yubileyində ilk dəfə olaraq ifa etmişdim və əsər 6 piyesdən ibarət olmasına baxmayaraq, əsərin ən maraqlı mənim yaddaşımda həkk olunan hissə nömrələrindən biri Qalay Əsgərciklərinin Yürüşü adlanan piyesdir. Çünki burada bəstəkar, yəni bir bəstəkar kimi baba yeni bir yazı üslubundan istifadə etmişdi və kiçik uşaq üçün, uşaq tərəfindən ifa olunan əsərdə royalin qapağına bu Qalay Əsgərciklərinin təbilinin təqlidini təsvir etmək mənim boynuma düşmüşdü və çox maraqlı və dinləyicilər tərəfindən çox gözəl qarşılanırdı. Nəsiminin sözlərinə mən əsər yazmışam. Əsər musiqi ilə gedir. Üstəlik də danışıq gedir. Çıxış eləyən, ayrıca çıxış eləyən Nəsiminin şeirlərini oxuyur.
başka şairlerini de olup yazmışam. Nizami'nin sözlerini yazmışam. Füzuli'nin sözlerini yazmışam. Bəxtiyar Vahabzadənin sözlerini yazmışam. Nispeten gençlerin de sözlerini yazmışam. Mesela. Bəstəkar kimi yazdığım əsərlər içərisində məni hər şeydən artıq təşvişə gətirən 1990-cı ildə şəhidlər aldı. Bu əsərə görə mən bir il oturdum, işlədim, gecələr səhərə kimi. Simfoniya yazdım. Simfoniya adı da Bakı 90-dır. Mənim 60 illiyimdə ifa olundu bu əsər. Qurtaranda ayaq üstə əl çalırdılar, hamısı da ağlayırdı. Opera teatrında mən baxdım, gördüm orkestrdə mənim nə qədər tələbələrim orada işləyirdi. Hamısı da ağlayırdı. Tofiq Quliyev mənə rast gəldi. Mənə yaxınlaşdı, qucaqladı məni. Dedi ki, Azər, sən başa düşürsən ki, sən sağlığında özünə abidə qurmuşsan bu əsərinlə. Sabahsı günü mən çıxdım küçəyə. Küçədə gedirdim bir səkiylə. Gördüm o biri səkidə Bəxtiyar Vahabzadə gəlir. O məni görən kimi əli ilə belə elədi, çağırdı məni. Gəldim yanına. Bəxtiyar Vahabzadə mənə dedi ki, bəs Azər, deyirlər simfoniya yazmışsan, Bakı 90 simfoniyası, şəhidlərə həsr etmişsən. Dedim, bəli. Dedi, bütün Azərbaycan bu barədə danışır, bütün musiqiçilər bu barədə danışırlar. Hamısı da elə danışırlar ki, axırı ağlayırlar. Bəs mən eşitməmişəm bu musiqini. Mən necə eləyim ki, eşidim. Getdik bizə evə, dedim, onun lent yazısı var məndə, musiqizinin lent yazısı var. Lent yazısını qurdum, dedim, bax, qulağı üstünə. İki hissədən ibarətdir. Birinci hissədə Azərbaycan xalqının çox qoçaq xalqı olduğunu göstərmək istəmişəm. Musiqimlə göstərmişəm də. Get-gedə bu qoçaqlıq, zirəklik necə də yüksək səviyyədə qurulub ki, bu gəlib yüksək səviyyədə çatanda o tankların gəlməyi, sonra maşınların gəlməyi, tüfənglərin səsi, güllələrin səsi, hamısını vermişəm orkestrə. Sonuncu ildə çalınıb birinci dəfə. 20 yanvarda bu əsər televiziyanın bütün kanallarında bu əsərim gedir mənim. Bakı 90 simfoniyası gedir. Radioda gedir. Konsertlər olur, konsertlərdə çalırlar, gedir. Və bütün hamısını nə vaxt mən dinləmişəm, həmişə uşaq kimi oturub hönkürtüyünlə ağlamışam. Çünki mən tab gətirə bilmirdim. Ona görə də mənim əsərlərimin içərisində mənə ən belə çox
ürəyimdə olan bax bu əsərdir. SSR-dən 42 əsərin lent yazısını göndəriblər, orada qulaq asmağa. Mənim isə birinci skripka konsertimin lent yazısı olmayıb. Ona görə göndərə bilməyiblər. Və mənim əl yazmamı, partituranı, bir də klavirimi göndəriblər ora. Orada bəstəkarlar bu notlara baxıb, notları öz beyinlərində işlədiblər. Üç dəfə qulaq asmalıydılar. Bir dəfə, birinci dəfə qulaq asandan sonra Şostakovich durub danışıb, xahiş edib hamıdan ki, ayağa durun, hamımız əllərinizi qaldırın ki, bu əsərə biz laureat adı verəcəyik. Baxmayaraq ki, əsəri biz özünü eşitməmişik. Amma notu bizim göz qabağımızdadır. Biz nota baxıb bu əsəri dinlədik. Moskvada mən SSR Bəstəkarlar İttifaqında görəndə deyiblər ki, sən onu bilirsən ki, deyir, hələ bugünə kimi elə bir əsər olmayıb ki, o əsərin əl yazmasına görə ona beynəlxalq mükafat versinlər. Bir dənə ancaq sizsiz, sizə veriblər beynəlxalq mükafatı. Mənim üçün çox böyük şeydir bu. Və ona görə də mən yazdığım əsərlərin içərisində elələri olub ki, mən onları həmişə böyük məmnuniyyətlə yad edirəm. Mən 60 ildən artıq müəllimlik eləmişəm. Öz müəllimliyimdən də mən zövq almışam. Mənim çox tələbələrim olub. Mənim tələbələrimdən 2 dənə SSR xalq artisti var. Biri Fərhad Bədəlbəylidir, biri də Fidan Qasımova. SSR xalq artistləridir. 18 dənə məndə Azərbaycanın xalq artisti var. Hamısı mənim tələbələrim olublar. Tələbələrim mənim çox olub, o qədər olub ki, nə qədər tələbə mənim xarici ölkələrdə işləyirlər. Mən çox ciddi müəllim olmuşam. Öz ciddiliyimi mən özümdə hiss edirdim və heç bir vaxt tələbələrimlə ciddi danışmırdım. Və tələbələrimi mən elə söz demirdim ki, biraz əziyyət çəksinlər tələbələrim. Niyə? Çünki mən öz tələbələrimə öz evladlarım kimi baxmışam. Kiçik bir şeydən böyüyə kimi hamısını öyrətmişəm onlara. Fərhad Bədəlbəyli harada özü haqqında danışırsa, həmişə o sözü deyib ki, mən xoşbəxt adam olmuşam deyib. Xoşbəxt olmuşam ona görə ki, mən Azər Rzayevin tələbəsi olmuşam. Mənim üçün böyük şeydir. Gənclərə mən özüm deyirəm, musiqini kiçik musiqidən başlamış ən böyük musiqiyə kimi hamısını dinləməlisiniz.
ihtiyaçları ancak Azerbaycan'ın halk musikisini öğretmek lazımdır. Ondan başka Azerbaycan'ın ele bestekarları var ki, mesela Üzeyir Bey, Müslüm Magomayev, Asaf Zeynallı, Qara Qarayev, Fikret Əmirov, Cahangir Cahangirov, Süleyman Ələsgərov. Bunlar hamısı Azerbaycan'ın bestekarlarıdır. Hamısı Azerbaycan musikisini bütün dünyaya yayıblar. Bunlar hamısı yer tutublar, Azerbaycan musikisində yer tutublar. Bunları heç bir vaxt yaddan çıxartmaq olmaz. Azerbaycan xalqı nə qədər ki var, bu bəstəkarların adı da, musiqiləri də yaşayacaq.